Son iller ülkemizin emek ve ahalinin sosyal müdafiyesi sayesinde aparılmış islahatlar sayesinde büyük ilerleyişler elde olunmuştur. Belə ki, pensiyaların, müavinətlərin ve sosyal ödənişlerin ödənilməsində, təyinatında şeffaflık təmin olunur. Belə ki, bu sahədə texnologiyalardan istifadə olunması və insan təmasının azaldılması şeffaflığın təmin olunmasının əsas şərtlərindən birinə çevrilmiştir. Təbii ki, dost mərkəzlərinin açılması insanların göstərilən xidmətlərin səviyyəsinin də yüksəlməsinə və əhalinin məmnunluğunun artırmasına da gətirib çıxartmışdır. Yəni, bu sahədə görülən işlərin təbliğ olunması bugünün əsas vacib məsələlərdən biridir. Dost televiziyasının yaranması bugünün çağırışıdır. Təbii ki, Dost televiziyasında əhalinin əmək və sosial müdafiəsi sahəsində görülmüş işlər haqqında, qanunlarda edilmiş dəyişikliklər barəsində geniş təbliğ olunacaq və ictimaiyyəti məlumatlandırılacaqdır. Biz deputatlarımız üçün də bu televiziyada iştirak etməklə müvafiq qanunlarda qəbul olunmuş dəyişikliklər barəsində ictimaiyyəti məlumatlandırılması üçün imkanlar yaranacağına inanırıq, ümid edirik. Fürsətdən istifadə edərək Dost televiziyasının kollektivini təbrik edirəm və bütün əməkdaşlara fəaliyyətində uğurlar arzulayıram. Dost televiziyası hesab edirəm ki, insanların, əhalinin dostu və ən sevimli kanalı olacaqdır.